2020-ci ilin oktyabrın 28-də saat 13 radələrində düşmənin silahlı birləşmələri tərəfindən Bərdə şəhərinin din sakinləri sıx hərəkətdə olduğu və ticarət obyektlərinin yerləşdiyi əraziyə beynəlxalq hüquqla qadağan olmuş kaset bombalarından istifadə edilməklə zərbələrin endirilməsi nəticəsində 21 nəfər həlak olub, 70-ə yaxın şəxs isə yaralanıb. Şəhərdə yerləşən mülki infrastruktur obyektlərinə və nəqliyyat vasitələrinə külli miqdarda ziyan dəyib. Bu barədə Teleqraf.com-a Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Bundan başqa təcavüzkar erməni silahlı qüvvələri tərəfindən 2020-ci ilin oktyabrın 27-sində saat 16 radələrində Bərdə rayonunun Qara Yusifli kəndinin ağır artilleriyadan atəşə tutulması nəticəsində xəsarət almış daha bir dinc sakin müalicə olunduğu xəstəxanada aldığı xəsarətlər səbəbindən vəfat edib. Bununla da 2020-ci il oktyabrın 27-sində Ermənistan silahlı qüvvələri tərəfindən törədilmiş cinayətlər nəticəsində həlak olanların sayı 5-ə çatıb. Allah düşmənlərimizi məhv eləsin, Allah ordumuzu qorusun, Allah xalqımızı qorusun. Amin.